Bugün Lerik rayon sakini İsmailova Zərintac Lerik rayon icra hakimiyyəti qarşısında tək adamlıq aksiya keçirib. Vətəndaş bildirir ki, 12 ildir rəhbərlik etdiyi Cənub Turizm İstirahət Mərkəzində ona problemlər yaradılır, maddi və mənəvi ziyan vurulur. Bir həftədir tikintiyə başlaması səbəbilə təzyiqlərin artdığını qeyd edən vətəndaş bütün bu problemlərin Lerik rayon icra hakimi Rövşən Bağırov tərəfindən yaradıldığını iddia edir. Daha ətraflı video reportajda. Mən İsmail və Zərintac İsmail qızı Cənub Turizm İstirahət Mərkəzinin müdürüyəm. Məni 12 ildir ki, mən bu obyekti işlədirəm. Bütün bunlara baxmayaraq icra başçısı Rövşən Bağırov və onun təhqirlərinə törətdiyi öyrətdiyi insanların təxribatına məruz qalmışam. 12 il bundan qabaq, mən 12 ildir ki, həmin müəssisədə işlədirəm. 12 il bundan qabaq tikinti aparan vaxtıda Rövşən Bağırov gecə ilə buzdu, gətirdi mənim tikdiyimi, dağıtdı, mənə küllü miqdara ziyan vurdu və istədiyinə nail olandan sonra dayandı. İndi də yenə də bir həftədir tikintiyə başlamışam. Hətta maddi, həm mənəvi ziyan vururlar. Buna görə mən məcbur olmuşam ki, aidiyyəti qurumlara Əli Nağıyev, Baş Prokuror Kamran Əliyev sizdən xahiş edirəm ki, Rövşən Bağırov haqqında araşdırmaya başlayın. Baxın, bir icra başçısı qərəzli olaraq sizə qarşı bu qədər təzyiqlər niyə görə göstərir? Mənim səhətimdə problemlər var, yaradıb. Əgər mənə bir şey olsa, bir ki, Rövşən Bağırovun təxribatları üzündən mənə nə isə olsa, bir ki, cavabda Rövşən Bağırovdur. Cənab Prezident, sizdən çox xahiş edirəm. Çox-çox xahiş edirəm ki, bizə dəstək olun. Mən turizmi genişləndirmək istəyirəm, amma icra hakimiyyətinin əlindən, zalim icra hakimiyyətinin əlindən məni azad edir. Mənə dəstək edir, Mehriban xanım, hörmətli Mehriban xanım. Məni bu, bir dənə qadın sahibkarı mənə, məni bu zulümlərdən azad edir. Turizmlərdə kişilər də işləyir, onlar da yollaşa bilir. Amma mənlə yollaşa bilmədiyinə görə mənə təzyiqlər göstərir, məni işləməyi qoymur, mənim mülkiyyətimə gözü düşür. Mənim turizmin müqaviləsini ləğv eləmək istəyir. Bütün bunlara baxmayaraq, mən Ekologiya Nazirindən çox razıyam. Mənim müqaviləni Ekologiya Nazirindən almışam. Mənim müqaviləm heç bir icra hakimiyyətinə daxili yoxdur. Bütün bunlara baxmayaraq mənim tikintimi bir həftədir ki, öz öyrətmiş adamların göndərir, mənim tikintimi dayandırmaq istəyir, mənə ziyanlar vurdurmaq istəyir, tikintimi dağıtmaq istəyir. Canan Prezident, yenə də sizdən xahiş edirəm, mənə dəstək olun. Mənə çoxlu təzyiqlər, saysız hesabsız təzyiqlər göstərir. Ona görə mən də məcburiyam öz işçilərimi, özüm gedib Bakı şəhərində dövlət orqanlarının qabağında dayanam. Gedim dayanam, mən və onlara öz işlərimi haqqında məlumat verəm. Mən yazılı sürətdə məlumat vermişəm. Prezidentimə, Mehriban xanıma, Milli Məclisə, Nazirlər Kabinetinə, bütün aidiyyəti qurumlarına mən məlumat vermişəm. Amma hələ bir nəticə yoxdur. Bütün bu qanunlara, bütün prezidentimiz verdiyi qanunlara Rövşən Bağırov əməl etmir. Özünün qanunları var, qaydası var. Öz qanunun qaydası ilə gedir. O qanunlara əməl edir. Yəni, prezidentimizin heç bir qanununa sahibkarı incitmək olmaz. Sahibkarı incidən, dövləti də incitmək deməkdir. Amma bütün bunlara baxmayaraq, Yoldaş Bayız, peşə fəaliyyətinizə maneçilik törədməyin, canlı yayımdasınız. Bəli, hədələr gəlir mənə, qorxular gəlir və mənim obyektimin sökülməsi ilə mənə qorxular gəlirlər. Mən bundan başqa da mən icadəyə Avrubağ prezidentin fərmanı ilə götürmüşəm, bağlar salmışam, meyvə bolluğu yaratmaq istəyirəm, bütün bunlara baxmayaraq. İcra hakimiyyətinin öyrətdiyi adamların təzyiqinə məruz qalmışam. Bundan başqa Yoldaş polis, hal-hazırda canlı yayımdasınız və mənim peşə fəaliyyətimə maneçilik törədirsiniz. Siz mənim peşə fəaliyyətimə maneçilik törədirsiniz. Direktorun prokuraturasına rəsmi surətdə müraciət eləmişəm. Amma ki, bütün bunlara baxmayaraq, Rövşən müəllimin bütün qayda qanunları bunlar üçün əsasdır. Prezidentimizin qayda qanunlarına bunlar baxmırlar. Bunlar dövlətimizdən baxma ki, uzaqdadılar. Prezidentimiz heç bir qayda qanununa bunlar riayət etmirlər. Mən 12 ildir bunların əlindən ürək xəstəliyinə düşmüşəm. Mən dözə bilmirəm, bu haqsızlığa dözə bilmirəm. Qeyd edək ki, Kanal 13 səsləndirilən fikirlərə görə məsuliyyət daşımır.